Diva doğum gününü yenə də təmtaraqla qeyd edəcək. Bir neçə gündən sonra Tarikoşla mənə şampleyana bir dənə doğum günü keçirdəcək. Hamınızı dəvət edirəm. Tüm Azərbaycan xalqı, yo, zarafatdır onsuz da. Hamı özü ilə yemək gətirsin, tortu qonşum pişirəcək. Ona görə biz yeməyəcəyik. Kazımovaya hədiyə seçməkdə çətinlik çəkənlər. Bilirsiniz mən daşqaşları sevirəm. Biznesin kraliçası özel gecəsində bambaşqa görünəcək. Ad günündəki geyimim çox özel bir insandan hədiyyədir. Məşhur modelyerin işidir. Hal-hazırda Moskvada o elbisem tikilir, hazırlanır. Bu dəfə hazırlanır və 25-i axşam olacaqdır vətənimizdə o paltar. Və həmin paltarı da mənim yaxın dostum mənə hədiyyə edəcək. Ad günümdə biləcəksiniz kimdir o? Keçək Kazımovanın Murad Dadaşovla yayılan fotosuna. Görəsən iki məşhur nə işlər çevirirlər? Görəcəksiniz, baxacaqsınız, gələcəksiniz, çəkəcəksiniz. Aygün Kazımova və Murad Dadaşov yeni layihə deyil bu təsadüf. Murad Dadaşovla Aygün Kazımova ömür boyu layihədə olublar. Bu dəfə də qarşıdan bəli yeni bir şeylər gəlir bərabər. Veriş aparacaqsın? Layihə olacaq. Yeni ölçüləri ilə göz qamaşdıran superstarımızın bədən ölçüləri hər kəsin marağındadır. Elə biz də onlar olaraq divanı kameramız qarşısında sınağa çəkdik. 90-60-90. Yaba, santimetr gətirmisən. Ölçə bilər ya. Gəl ölçək. Deməli belə. Bir qarış. Bu mənim belimdir. Çox güzəlsin, çox. Ben güzəldən anlarım. Benim bu boydadır. 12-11 olardı. Modellərə belə rəqib olan Aygün gözəllik yarışmasına hazırlaşır. Gözəllik yarışması olacaqdı. Tarikoşam keçirdəcək gözəllik yarışmasını. Mən orada artıq müsiflər yetmiyor. Bir gözəl kimi çıxacağım səhniyə. Aygün xanım Azərbaycanda yetərin qədər yəni öz gözəlliyin bəzi müğənnələri sübut edib. Ona görə məncə ehtiyac yoxdur. Bütün bu açıqlamaları xalq arası DJ Kazımın doğum günündə etdi. Mən bugün avad günə rəqqasə kimi gəlmişəm. Məni toylarınıza rəqqasə kimi dəvət edə bilərsiniz. 1 milyon. Belə elə ki, Aygün xanım, rəqqasəlik ayıbdır. Sibelcan o boyda bilirsiniz ki, rəqqasə olub. Sonra da gəlib rəqqasə olanda Sibelcan hələ rəqqasə deyildi. Hələ rəqqasə Fatiməyə yanına gəlib öyrənirdi. Hamı deyir ki, Kazım artıq gənclik bitdi, gənclik bitdi. Mən amma hələ indiyə kimi dərk eləməmişəm ki, mənim 30 yaşım var, mənim qədrimi bilir. Kim ki mənə yaxşıdır. Mən düşünürəm ki, onlar mənim yanımdadırlar. Kazımovski ürəkdən təbrik edirəm. Ona can sağlığı arzu edirəm. Can sağlığı çox önəmlidir. Ona işində uğurlar arzu edirəm və milyonlarla, milyardlarla triyard musiqinin səsini almayın. Siqnalım ölür. Triyardlarla dinləyici arzu edirəm. Hər zaman belə hörmətli, sevilən, seçilən qal. Kazımovski. Kazım, səni təbrik edirəm. Səni hər kəs çox istəyir. Bilirsən, mən də səni çox istəyirəm. Çox gözəl ürəyin var sənin. Kazım dostumu ürəkdən təbrik edirəm. Allah canını sağ eləsin. Anasını təbrik edirəm. Bu yaxında anasının da ad günü oldu. Can sağlığı, uzun ömür. Qoy hər zaman Azad Azərbaycandan səsi gəlsin və hər zaman dinləyicilərinin sevgilisi olsun. Nə mənadır? Çünki insanlar onun səsi ilə sevirlər. Bizim Kazım bu il ailə həyatı quracaq. Bu il artıq düşünürəm ailə həyatı qurmağı. Doğrudan bir sevgi etrafı aldım. Həyatımda bir nəfər var və ad günüm sevgi ilə gəlir. Səni belə sevmədilər. Mənim kimi sevmədilər, kimdə var belə ürək, canından keçə bilən, onu belə sevmədilər. Toy olacaq, bilirsiniz. Kazımı
Mən axı hə deməmişəm elə. Mənim ad günümdə açıqlaması olar. Kazımın ad günündə məşhur prodüser Tolik də dilə gəldi. Onun bu arzusu görəsən həyata keçəcəyimi? Mənim ad günümdə at alırsınız mənə iyunun 6-sı. Harada sürəcəksən? Aparacağım Xırdalandakı evdə saxlayacağım. Hədə qoşun, mənim gücüm eşşəyə çatır canım. Biz də bizim Kazımı təbrik edirik. Arzuların inşallah həyata keçər.